Ötən il Azərbaycana təxminən 2 milyon 500 min turist səfər edib. Qonaqların ən çox üst tutduqları məkanlar sırasında İçəri şəhəri də var. Təkcə Qız Qalası və Şirvanşahlar Sarayı kompleksi ilə 250 mindən çox qonaq tanış olub. Bakının qədim memarlıq abidələrindən Qız Qalası və Şirvanşahlar Saray kompleksi İçəri şəhərdə turistlərin ən çox üz tutduğu məkanlardandır. Keçən il tarixi tikilini 250 mindən çox turist ziyarət edib. Bu ilin elə ilk ayında da hər iki məkana üz tutanların sayı az deyil. Bu, Bakıya üçüncü gəlişimdir. Maraqlı və tarixi yerlərinə görə çox sevirəm. Hər səfərimdə yeniliklər görürəm. Bakı olduqca gözəl şəhərdir, maraqlı arxitekturası var. Xüsusilə də içəri şəhərin. Bir çox abidələri, tarixi yerləri gəzdik və xeyli məlumat əldə etdik. Mənim üçün bu şəhərdə gəzmək çox rahatdır. Həm təhlükəsizdir, həm də demək olar ki, ünsiyyət asandır. Yerli mətbəxi də çox bəyəndim. Şəhərin planı, memarlıq quruluşu, vizual görüntüsü doğrudan da çox gözəldir. Sanki Avropa şəhərindəsən, insanların yaşaması üçün hər şey qaydasında hesablanıb, isti münasibət, tolerantlıq hissi olunur. Bakı doğrudan da gözəl şəhərdir. Əsasən, buradakı modernliyin və qədimliyin vəhdətini sevirəm. Bu abidələr vasitəsilə şəhərin qədim memarlıq elementləri ilə də tanış oldum. Keçən il Şirvanşahlar Saray kompleksini ziyarət edən 100 mininci ziyarətçi müəyyənləşdirilərək xatirə hədiyələri və xüsusi sertifikatla təltif edilib. Bu il bu ənənənin Qız Qalasının ziyarətçiləri üçün də tətbiqi nəzərdə tutulur. Ümumiyyətlə, İçəri Şəhər Qoruğu Azərbaycan xalqının milli mədəni irsi və tarixi ilə tanış olmaq üçün ən gözəl imkanı yaradır. İlk dəfədir ki, buraya gəlirəm. 2 gün ərzində Bakıda olacağıq. Çalışacağıq ki, buradan zövq alaq. Biz burada qutab yedik, içəri şəhərdə hazırlayırlar. İçərisində ispanaq, pendir və ət olur. Mən heç vaxt belə dadlı təam yeməmişdim. Biz Tbilisidən bura gəlmişik. Erkən saatlarda Bakıya çatdıq. İlk içəri şəhəri tanımağı istədik. Çünki bura haqqında çox eşitmişik. Bu qədim məkandan zövq alıb Naftalana gedəcəyik. 22 hektar sahəni əhatə edən 500-ə qədər tarixi abidənin mövcud olduğu İçəri şəhər hər bir ziyarətçi üçün ayrı-ayrılıqda cəlb edici və maraqlıdır. Ona görə də Bakının qonağı olanlar mütləq bu qədim məkanı görməyə çalışır. Mehriban Əsədova, Oqtay Qasımov, Səmaya Quliyeva, Xəbərlər.